Bugün sizlerle yeniyetmeli periyodunda baş veren özne gəstetmə davranışı haqqında danışacağıq. Təəssüf ki, son illərdə get-gedə artmağa başlayan və təcili psixiatrik müdaxilələr üçün ən çox başvurma səbəbi, ən çox müraciət səbəbi olaraq izlənən bir haldır. Özünə qəsd etmə davranışı. Daha çox bunun altında nələr yatır və yaxud da bəzi yeniyetmələr necə olur ki, özünə qəsd etmə davranışına daha çox yatxındır, biz buna necə öncədən dəstək verə bilərik kimi sualları cavablandıracağıq. Araşdırıldığı zaman əslində görə bilərik ki, daha çox bioloji yatxınlığı olan ailə və yaxud da yaxınlarında, məsəl üçün dost ola bilər, sevdiyi bir şəxs ola bilər, özünə qəsd etmə davranışı ilə həyatını itirən fərdlərin bu davranışı təkrarlama ehtimalı yüksəlməyə başlayır. Daha sonra psixiatrik, psixoloji problemlər yaşayan yeniyetmələr, depressiya, aşağı mənlik dəyəri, ümumi olaraq ümitsizlik düşüncələri, heç bir çarənin qalmadığı düşüncələri baş verən yeniyetmələrdə intihar hallarına risk olaraq izlənə bilər. Cinsiyyət fərqliliyi yönündən dəyərləndirdikdə, qızlarda oğlanlara nisbətdə daha çox intihar cəhdinin olduğu, amma oğlanlarda isə daha çox nəticələndirilmiş intiharın baş verdiyi izlənilir. Bunun səbəbi olaraq isə oğlanların daha təhlükəli vasitələrdən istifadə etməsi olaraq açıqlanılır. İntihar davranışından öncə biz bunu necə qabaqlaya bilərik, necə qarşısını ala bilərik deyə bir sual yönləndirdiyimizdə özümüzə, bir çox zaman intihar edən şəxs bunun öncəsindəki periodda bu düşüncələrini ətrafındakı insanlarla paylaşır və bu fikirlər həmin şəxsin ağında olur bir müddət. Paylaşdığı cümlələrin içərisində daha çox mən həyatdan bezmişəm, artıq yaşamağa dair bir ümidim qalmayıbdır tərzi cümlələr qura bilər. Əgər bu tərz cümlələr bir yaxınınızdan eşidirsinizsə, bir övladınızdan eşidirsinizsə, fikir verməmək, diqqət etməmək yerinə bunu dəyərləndirməyiniz və danışmağınız çox mühümdür. Bu demək deyil ki, həmin şəxsə həddən artıq çox diqqət göstərəsiniz və yaxud da istədiyi hər bir şey alasınız. Bu tərz bir diqqətdən danışmırıq. Daha çox həmin şəxslə söhbət edərək, məsəl üçün, səncə niyə görə həyatın bitdiyini düşünürsən, dostların ətrafında özünü necə hiss edirsən, onun həyatda hansı bir probleminin var olduğunu və həll etməkdə çətinlik mi çəkir, yoxsa daha çox depressiv duyğulardır mı yaşadıqları? Bunları araşdıraraq düzgün bir mütəxəssisə yönlənməniz çox mühüm bir addımdır. Belə bu qədər özünüzə diqqət etməyinizi istəyirəm və əgər olar da hazırda bunu izləyən şəxs, hər hansısa bir şəkildə artıq mənim ağlımdan belə düşüncələr keçir deyə düşünürsə, özünüzə belə bir sual yönləndirə bilərsiniz əslində. İstənilən an bu dünyadan getmə gücünə sahib biriyəm. Yəni, istədiyim zaman bu problemi əgər bu şəkildə həll etmək istəyirəmsə edə bilərəm. Bəs buna paralel olaraq nə edə bilərəm? Deyə bir sualı özünüzə yönləndirməyinizi və əmin olun ki, hər zaman düşündüyünüzün çox daha üstündə edə biləcəkləriniz var. Bunu edə bilmək üçün sadəcə bir müraciətiniz və yaxud da bir dostunuzla paylaşmanız, həqiqətən çox çətin anlar yaşadığınız zaman bunu tək başına yaşamaq yerinə bir yaxınına danışmanız çox mühümdür. Özünüzə diqqət edin, sağ olun.